Havalimanında ümidli jurnalist ordusu və yeni səfirlə yeni mərhələyə qədəm qoyulacağı düşünülən bir çox məsələ. Bəlkə də Azərbaycan ictimaiyyəti ilk dəfə idi ki, bir əcnəbiyə bu qədər maraq göstərirdi. Metubraziyanı xüsusi edən nə idi axı? Metubraziya uğurlu bir namizəddir. Ona görə ki, vaxtilə Xəzərdə energetika məsələlərinə məsul bir şəxs olub və eyni zamanda uzun müddət ABŞ-ın Minsk qrupda həmsədri olub və bu məsələlərdə də olduqca bilikli və təcrübəli bir şəxsdir. Düşünürəm ki, o nüfuzlu bir səfir olacaq. Və onun hansı bir mərkəzə göndərən telegramlar, raportların əhmiyyəti ABŞ-ın Yerevanda olan səfirin raportlarından, müraciətlərindən daha önəmli olacaq. Bu da bizim üçün vacibdir. Rəsmi Bakı üçün Metubraziyanın səfir təyinatında yaşanan narahat proses bir növ Birləşmiş Ştatların Azərbaycana verdiyi dəyərin ölçüsü idi. Yəni, Avam administrasiyasının qətiyyəti yoxsa erməni lobbisi sualının cavabı bilinməli idi. Və bu da cavab medianın izdihamı fonunda. Bakıya gelmeye ve dostlarımı görmeye çok şadam. Ben yeni hayat yoldaşım Zeyno, bizim Maya ve ben bugünü çok gözledik. Səmimi ailə portreti. Çətin, bir ilə yaxın geçkən təyinatdan və 18 saatlıq yoldan sonra Metubraziyanın səfir kimi verdiyi ilk mesaj. Yeni səfir siyasi mesajlarını isə etimadnaməsini ölkə başçısına təqdim etdikdən sonraya saxladı. Təyinatımın uzun müddət gecikməsinə görə sizə üzrxahlıq edirəm. Amma bizim deyimimizdə bir söz var. Gec olsun, güc olsun. Bakıya yenidən Birləşmiş Ştatların səfiri kimi qayıtmaqdan şərəf duyuram. Öz etimadnaməmi Prezident Əliyevə təqdim etmək də mənim üçün şərəf olacaq. Bundan sonrası sizinlə böyük həvəslə danışa bilərəm. İndi isə bildirməliyəm ki, mən və ailəm burada olmaqdan çox şadıq. Rəsmi Bakı Metubraziyanın Azərbaycana səfir təyinatından məmnundur. Hərçənd ki, bu Birləşmiş Ştatların daxili işidir və maraqlarına xidmət edir. Xarici İşlər Nazirliyi və digər səviyyələrdə Azərbaycan bu məmnunluğu dilə gətirib. Siyasi ekspertlər yeni səfirin Dağlıq Qarabağ münaqişəsinin həllinə təsir imkanlarının az olduğunu, amma təyinatın mühüm addım olduğunu vurğulayır. Gözləmək ki, Metubraziya Bakıya gəlməklə Qarabağ konfliktində hansı bir dönüş olacaq? Xeyr, olmayacaq. Ancaq hər bir halda onun burada səfir kimi fəaliyyəti bu məsələnin həllinə xidmət edəcək və ABŞ-ın mövqeyinə kifayət qədər təsir edəcək. Metubraziya kimi nüfuzlu şəxsin Bakıda səfir olması Azərbaycana maraqlarını təkcə öz səfirliyi vasitəsilə yox, həm də Birləşmiş Ştatların öz elçisi vasitəsilə çatdırmaq imkanı verəcək. Politoloqun fikrincə Metubraziya kifayət qədər regionu və Azərbaycanı tanıyır. Yeni səfirin ilk açıqlamasından önə çıxarılmalı məqamlar. Biz ölkələrimiz arasında dost münasibətlərin yüksəlməsini həvəslə gözləyirik və sülhün güclənməsi üçün də əməkdaşlığın dərinləşməsi həvəsindəyik. Bundan başqa demokratik təsisatların yaradılması və gücləndirilməsində maraqlıyıq. Beləcə, namizədliyi Prezident Obama tərəfindən açıqlandıqdan təxminən 9 ay sonra Amerika səfiri Azərbaycana gəldi. Bərabərində milliyyətcə türk olan həyat yoldaşı Zeyno Baranı, qızı Mayanı və bir çox məsələlərə nəhayət ikili standartlardan kənar obyektiv yanaşmaya ümidləri gətirdi. Elnur Şibliyev, Yusif Yusifov, Namiq Şirinov, Bakı.